Orbi TV-nin onun sirri verilişinin növbəti qonağı müğənnə Vəfa Şərifova olub. İfacı meyxanacı Akşin Fatihlə aralarında yaşanan qalmaqaldan danışıb. Akşin Fati Nankur qadın mahnısının sözlərini nəfəslə mənə həsr edib. Bizə cavab olaraq klibində mənə bənzər bir xanımı çəkib Mahnıda işlətdiyi ilan nankor sözlərini mənə deyir. Yerimdə başqası olsaydı cavab verərdi. Mən susuram. Onu kişi kimi, kişi bilirəm. Ona yaraşdırmadım. Heç istəməzdim belə olsun. Arabir telefonla danışırdıq. Artıq o da yoxdur. Davamız olmayıb. Amma hal-hazırda münasibətimiz də yoxdur. canı sağ olsun. işlərində uğurlar arzu edirəm.